içində bərdənin qaz idarəsi gəlib sizin qazınızı kəsib. Bəli, 15 gündür ki qazım kəsilib, qazsız qalmışam. İki körpə qızla bu evdə, qızım da işləməkdə əlil oğlu ola. Birinci Qarabağ müharibəsinin birinci qrup əlili olan Vəliyev Elzamin bir müddət öncə avtomobil qəzası nəticəsində dünyasını dəyişib. Hazırda Bərdə rayonu Qaradəmirçi kəndində yaşayan qazı ailəsi çətin durumda olduqlarını deyirlər. Bu vəziyyətlərinə baxmayaraq, artıq neçə vaxtdır ki borcları yarandığı üçün ailənin qaz təminatını da kəsiblər. Hər vaxtınız xeyirli olsun. Əziz dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, buraya yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim qazi ailəmizin problemini istimaliləşdirmiş olursunuz. Bu günləri mən sizə Bərdə rayonunun deməli kəndin adıdan üzr istəyirəm. Qaradəmirçi kəndini üzr istəyirəm. Birinci qrup Qarabağ əlli Vəliyev Elzamin Əfqanoğlunun yaxınlarının problemlərinə bağlı danışacağam. Bu da onun təsdiq edən sənədləri. Xatırladım ki, Elzamin qardaşımız Qarabağ uğrunda gedən savaşlarda fəal iştirak edərək qazi olmuş və bir ayağını itirmişdir. Hal-hazırda isə avtoqəza nəticəsində dünyasını dəyişmişdir. Gəl anam, yaxına gəl. Siz qazi qardaşımızın vəfat etmiş qazi qardaşımızın qaynanasısınız, elə mi? Sizin qızınızın həyat yoldaşı olub. Qızım və iki nəvəsi də siz baxırsınız hal-hazırda qızınla birlikdə. Bəli, bəli. Və qızınız hal-hazırda işləməkdədir. Bəli. Özə səhhətə ağır ola ola işləyir. Bəli. İki əlləri şikəstdir. Üçüncü qrup əlləri. Və bunların içində Bərdənin qaz idarəsi gəlib sizin qazınızı kəsib. Bəli, 15 gündür ki qazım kəsilib, qazsız qalmışam. İki körpə qızla bu evdə, qızım da işləməkdə əlil ola ola. Bəli. Nə qədər puldu? 450 manat puldu ödəyə bilmirəm. Özüm də xəstəyəm, hər iki gözümdə əliləm. İki dənə də uşağa baxıram, imkanaşdırıb baxamıram, ödəyə bilməmişəm oğluna görə də qaldım. Məcburiyyət qarşısında qalıb sizə müraciət edirəm. Aç familiyanızı deyin. Rızayevə Məmləkət Əliş qızı. Aha, Bərdə rayonu Qaradəmirçi kəndində. Nömrəndə qoymuşam ora. Aha, və sizin nəvənizin nömrəsidir? Bəli. Aha. Bəs yaxşı, siz gəlib kəsəndə demədinizmi ki, məhz dünyasını dəyişmiş qazinin balaları bir evdə? Oğlu, düzünə qalanda heç müraciət edəndə olmadım, mən həyatda idim. Gəldilər, birinci dəfə kəsdilər. Birinci kəsəndə mən ödəyə bilmədim sözünü düzüb. İkinci dəfə də heç yenə müraciət olmadı, mən yenə də buradayam. Gəldi, oradan savaşlarda getdilər. Amma imkanım olmadığını gördüm, mən ödəyə bilmirəm. Mən xatırladım ki, etika naminə və bacılarımızın gələcəyə naminə mən onu arxa fonda arxa fonda verdim xanımların şəklini istəmədim. Mən Azərbaycan məmurlarının yerinə utanaraq, xəcalət çəkərək. Adam bizdən uğrumuzda qazi olub, birinci qrup Qarabağ əllidir və dünyasını dəyişir. O bizim uğrumuzda canını fəda edərək vəfat edib. Amma təəssüf olsun ki... Çox vətənpərvər oğlan idi, həqiqət çox vətənpərvər. Və təəssüf olsun ki, onun balalarını Bərdənin qaz idarəsinin işçiləri onun balalarını bax, qazını kəsir. Yaşlı adamam, heç ordan imkanım yox. Yoldaşın da yoxdur anam, elə mi? Xeyr, xeyr, yox, tək qadınam. Tək qadınam, ancaq onları götürmüşəm, elə özü himayəmə, elə belə də, dövlət səviyyəsindən yox. Ancaq nənə kimi saxlayıram. Yəni, qızına dəstək durursa. Hə, aysa oğlu, elə Azərbaycan olduğuma görə, yeni tatilimizə uyğun olan valideynlik borcunu yemək durur. Mən Bərdə rayon icra hakimiyyətinin başçısı cənab Fidadisiyevə səslənirəm. Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə səslənirəm. Mən o oğlu 1 milyonluq, 2 milyonluq saat uğratıran Rövnəqə səslənirəm. Mən Azərqaza səslənirəm. Ayıbdır. Qazinin, evinin qazını kəstirmək vicdansızlıqdır. Ayıbdır. Allaha and olsun, ayıbdır. Siz gəlib qazinin qazını kəsirsiniz. Siz utanırsınızmı? Heç xəcalət çəkirsinizmi? Öv qazı kəsən məmurlar.
Siz belə ailələrin yanında olmaq əvəzinə, onlara ürək dirək vermək əvəzinə, o iki gül qız balanın başını sığalayıb sənin ata əvəzin olmasaq da atan kimi, nə desən, dəstək olmağa hazırıq, bir ata kimi, bir mənəvi, bir əmik kimi kömək eləmək əvəzinə gəlib onun qazını kəsirsiniz. Heç sizdə vicdan varmı? Heç utanırsınız mı? Heç xəcalət çəkirsiniz mi? Mən bu vəzifəli olanlarından heç gözləməzdim də ki, onlar mənə belə hərəkət edirlər. Həqiq gözləməzdim. Amma onlar bunu elədi. İki dənə övlad uşaq böyüdürəm. Savadlı, mərfətli, qanacaqlı. Məktəbin fəxri uşaqlardılar. Otur, dur, yerinə duranı. Hə, danış, danış, buyur. Mərfət uşaqlardılar, tərbiyəli, savadlı uşaqlar böyüdürəm. Onun müqabilində mənə göstərdilər hörmət budur. Vətənpərvər bir oğlanın iki dənə övladı nəzərə alınmır, heç bir şey. Fikirləşmirlər ki, iki dənə uşaq burada böyür, necə böyür? Ac qalırmı, susuz qalırmı, əyni varmı, paltarı varmı, kitab dəftəri varmı, yoxdur. Heç kəs maraqlamır bu barədə. Heç kəs maraqlamıyıb da oğul, ona görə məcburiyyət qarşısında qalıb sən müraciət eləmişəm. Can onu, can, biz təbii ki, o qazda Bərdənin qazdarəsinin hüquq şöbəsində bir dələduz var, zəka. 50 adamı himayə eləyir, böyük-böyük borcu olan adamların qazını kəsdirtmir, müdafiə eləyir. Niyə belə anaya da dəstək durmursunuz, vicdansızlar? Niyə dəstək durmursunuz, niyə kömək eləmirsiniz? Utanmadınız gəlib o qazı kəsəndə? Heç vicdanınız yoxdur, heç insanlığınız yoxdur. Aid deyil sizə. Hələ bu da odur ki, bir sunqa düzəldib gəlib biri o ballara dəstək durmaq əvəzinə, kömək eləmək əvəzinə. Xəcalət çəkirsiniz. Niyə bu insanı bu vəziyyətdə? Erməniyə qaz edənlər qazının ailəsinin qazını kəsir. Utanmır heç. Heç xəcalət çəkmirsiniz. Dövlətimiz xarici ölkələrə qaz satır. Amma mənim vətənpərvər bir uşağım, Elzaminin övladları burada qazsız. Nə zulmdə böyüyürlər. Onu fikirləşin, ona baxın. Mənim sümrə yox. Onlar ancaq dəstəyə lazımdır, amma vermə, eləmədilər. Amma gözləyirdim. Bir də deyib, Bərdə rayonunun Qaradəmirçi kənd sakini. Atam nəyəsə deyin? Bərdə rayonu Qaradəmirçi kəsi sakini Rızaeva Məmləkət Əlişqızı. Rızaeva Məmləkət? Bəli, 70 yaşım var, 71 yaşını keçmişəm. Aha. İndiyə qədər də heç kəsdən dəstək gözləməmişəm, amma indi gücüm çatmır. Aha. Bir dənə istədiyin olur ki, qazın açılsın. Qazım açılsın, xahiş edirəm, bu uşaqlar haqqında heç olmasa bir ölçü götürür. Köməkli olsun. Dəyərli dostlar, hər birinizdən videonu bəyənib, ürək yazıb və paylaşmanızı xahiş edirəm. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə. Sizin də probleminiz varsa bizimlə bölüşə bilərsiniz. 050 210 27 35.